Ulu Öndər Heydər Əliyev elm və təhsilin inkişafına hər zaman böyük qayğı ilə yanaşırdı. Ulu Öndərin təhsil sahəsində gördüyü işlər də bundan xəbər verir. Ümumili liderin 100 illik yubileyi çərçivəsində Hədəf STEM Liseyinin 5 illik yubileyi ilə əlaqədar Hədəf Məzunları Saturnda adlı məzun törənində bu məsələlərdən geniş bəhs olundu. 2018-ci ildə fəaliyyətə başlayan Hədəf Liseyi yarandığı gündən 21-ci əsrin balabilgi azərbaycanlısını yetişdirməyə xidmət edir. Məzun törənində liseyin şagirdlərinin hazırladıqları tamaşa, musiqili kompozisiya, texno sərgi və əl işlərindən ibarət ekspozisiya tədbir iştirakçılarının böyük marağına səbəb oldu. İl ərzində ümumiyyətlə tədrisimizdə, tərbiyəmizdə, ictimai siyasi həyatımızda ümumi liderin həyat yaradıcılığını, onun bizim üçün qarşısına qoyduğu idealları, o təhsil millətin gələcəyidir şüarını əlimizdə bayraq tutaraq bizim gəncliyi Azərbaycana belə deyək ki, gərəkli, layiqli olduğu üçün yetişdirməyə çalışırıq. Hədəf liseyi gələcəyin işinə sevgi ilə yanaşan həkimini, texnologunu, alimini, dizaynerini yetişdirməklə qalmır, onların gələcək həyat yolunun düzgün istiqamətlənməsində də dəstək göstərir. Tədbir çərçivəsində təşkil olunan texno sərgidə istedadlı gənclərin nümayiş etdirdiyi əl işləri də yiyələndikləri yüksək bilik və bacarıqların təcəssümüdür. Biz burada tələbələrlə hazırladığımız bir çox texnoloji avadanlarını nümayiş elətdiririk. Burada hazırladığımız ilk yerli və milli skuturumuz sadə skuturlardan çox ucuz başa gəlib və yaxud da Bluetooth kontrollu maşınlar, agrobot və s. kimi projelərimiz var. Bugün sizə hazırladığım işlər haqqında məlumat verəcəm. İlk olaraq burada xətt izləyən robot var. Bunun xüsusi yarışları təşkil olunur. Xüsusi bir arenada qara zolaq çəkilir. Bu zolağın üstündə isə üstündə olan sensorlar vasitəsilə hərəkət edir. Üstündə bir ədəd Arduino Nano, Nano Shield və 2 ədəd motor bulunmaqdadır. Daha sonra burada sumo robotu. Bunun isə Yaponiyaya məxsus olan yarışlarda istifadə olunur. Ön hissəsinə lezva taxılır. Burada nano artırıcı pinlər, 2 ədəd sensor və 2 ədəd motor, altda isə 1 ədəd lipo pil var. Tədbir çərçivəsində balabilgələrin hazırladıqları səhnəcik Hədəf Məzunları Saturnda adlanır. Tamaşanın belə adlanması da təsadüfü deyil. Hədəf balabilgələrinin kosmik gəmi ilə Saturna uçan ilk azərbaycanlı olmaq kimi böyük arzuları var. Niyə görə məzunlar Saturnda? Hədəf liseyi olaraq, yəni liseyi olaraq 5 il əvvəl qarşılanan məqsəd qoyulur. 2038-ci ildə Saturna gedəcəklər və Saturnda ilk olaraq Saturna gedən ilk liseyi olacaq. Rəngarəng ifaların, rəqslərin təqdimatı ilə maraq doğuran tədbirdə məzunların mükafatlandırma mərasimi keçirildi. Ənənəvi olaraq il ərzində ən yüksək nəticə toplayan məzun hədəfin balabilgəsi seçildi. Mükafatı qalibə Elmlər Akademiyasının prezidenti İsa Həbibbəyli təqdim etdi. Bir ildir Hədəf Liseyində təhsil alırdım. Bu illəri Hədəf Liseyinin bilgə seçildim. Bu başımda gördüyünüz papaq da Hədəf Liseyinin bilgə papağıdır. Hər il ənənəvi olaraq Hədəf Liseyində ən yüksək nəticə göstərən şagirdə bu papaq təqdim olunur. Bu ildə bu papaq mənə verildi, yəni mən layiq görüldüm buna. Buraxılış imtahanına və blok imtahanına göstərdiyim yüksək nəticələrə görə bir daha bir il Hədəf Liseyində oxusam da Hədəf Liseyi mənə çox şey qatdı. Tədbirdə balabilgə andı səsləndirildi. Sonda liseyin marşı ifa olundu. Seymur Novruzov, Fəridə İsmayılova, Novruz Kazımov, Emin Qəhrəmanzadə, ASTV Xəbər.